Türkiye'nin Xarici İşler Nazirliği ötən gün akşam Rusya'nın çağırışı ilə Moskvaya səfər edən Azərbaycan və Ermənistan Xarici İşler Nazirliği başçılarının üçtərəfli görüşü və imzalanan ateşkəs anlaşması haqqında açıqlama yayıb. Rəsmi Ankara Putin'in istəyi və dəvəti ilə gerçəkləşən görüşdə qəbul edilən sənətə münasibət bildirərkən qeyd edib ki, Azərbaycan sonuncu dəfə Ermənistana işğal etdiyi ərazilərdən çəkilmək üçün şans verib. Həmçinin Türkiye'nin Xarici İşler Naziri Mövlud Çavuşoğlu Azərbaycanın Xarici İşler Nazirliyinin başçısı Ceyhun Bayramova zəng edərək son proseslər və ateşkəs anlaşması haqqında telefon danışığı aparıb. Telefon danışığı zamanı Nazir Ceyhun Bayramov Moskva şəhərində Rusiya Xarici İşler Nazirinin vasitəçiliyi ilə keçirilən Azərbaycan-Ermənistan Xarici İşler Nazirlərinin görüşü barədə Türkiyəli həmkarını məlumatlandırıb. Bayramov, Azərbaycan və Ermənistan tərəfləri arasında humanitar məqsədlərlə müvəqqəti ateşkəsin elan edildiyini, mahiyyət etibarı ilə danışıqların aparılması və Ermənistan qoşunlarının Azərbaycanın işğal edilmiş ərazilərindən çıxarılmasına dair işğalçı ölkə sonuncu şansın verildiyini qeyd edib. Mövlud Çavuşoğlu Türkiyənin əsirlərin və cəsədlərin dəyişdirilməsi üçün elan edilən ateşkəsin önəmli bir addım olmaqla yanaşı, davamlı həll yolu olmadığını və Türkiyənin yalnız Azərbaycanın qəbul edəcəyi çözüm yolunu dəstəkləyəcəyini vurğulayıb. Azərbaycan rəsmisi isə ölkəsinin prinsipial mövqeyinə istinad edərək, bölgədə sülhün təmin edilməsi üçün Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının qətnamələrinin həyata keçirilməsinin zəruriliyini söyləyib. Çavuşoğlu isə deyib ki, Türkiyə yalnız Azərbaycanın verdiyi qərarlar dəstəkləyir və dəstəkləyəcək. Türkiyənin Xarici İşlər Nazirliyi isə yaydığı rəsmi açıqlamasında bildirib ki, sentyabrın 27-sində başlayan silahlı qarşıdurmada Azərbaycan 30 ilə yaxındır ki, işğal altında olan ərazilərini öz imkanları və özünə inamı ilə qaytara biləcəyini Ermənistan və bütün dünyaya göstərib. Rəsmi Ankaradan verilən açıqlamada bu fikirlərə yer verilib. Stat. Bu müddətdə bütün dünyadan insani səbəblərdən dolayı ateşkəs tələbləri gəlib. Azərbaycan da son dəfə Ermənistana işğal etdiyi ərazilərdən çəkilmək üçün şans verib. İnsani reallıqlarla əsirlərin və meyitlərin dəyişdirilməsi məqsədi ilə elan edildiyi bildirilən ateşkəs önəmli bir addım olmaqla yanaşı daimi həllin yerinə keçməyəcək. Türkiyə lap əvvəlcədən yalnız Azərbaycanın hə deyəcək çözümləri dəstəkləyəcəyini vurğulayıb. Bu mənada meydanda və masada can Azərbaycanın yanında olmağa davam edəcəyik. Statın sonu.